Universitet çörək yer deyil axı. İmtahanların vaxtıdır. Çox müəllimlər tələbələrə əxlaqlı olmaqlarını, heç kimdən köçürməməklərini, oxumaqlarını bol-bol məsləhət edirlər. Amma məsələnin başqa bir tərəfi var ki, bəzi müəllimlər var ki, bəzi platformalarda biz onlara görürük ki, onlar o platformalara plus atıblar ki, mənə məqalə yaz. O platformalar o müəllimlərə məqalə yazırlar müəyyən bir məvacib qarşılığında. Mənim məruzəmi gördün də. Hə, təbrik edirəm. Çox yaxşı qarşıladın. Müəllim gördün necə əl çalırdılar. Müəllimin də ağlına gəlmir ki, olmasa özəldən yazsın. Götürüb onda ümumidən yazır. Onda da bir başqa bir IQ səviyyəsidir təbii ki. Nəticədə gedirsən kiməsə deyirsən ki, bunu qardaş bu düz deyil də. Başlayır çörək adı. Ha bu çörəyin nə əlaqəsi var ki buranın? Yox, işte. Universitet çörək yer deyil axı. Universitet tədqiqat mərkəzi olmalıdır. Universitet inkubasiya mərkəzi olmalıdır. Universitet texnologiya, biznes yaratma mühitini tələbələrə aşılamaq yeri olmalıdır.